Həyat yoldaşı öldükdən sonra məzarı başında gecələyən əməkdar artist, xanımının vaxtsız ölümündən sonra acınacaqlı həyat yaşadı. Həyatda hər şey söldü, bəli. Tək qalan sənətçinin ikinci dəfə ailə qurmasına mane olanlar kimlərdir? Yoldaşımın da axsaqqalları, özümü tanıyan axsaqqallar da mən demirəm mənə nə dedilər. Bu düzgün yol deyil. Eləmə belə şeylər. Toy mahnılarını çörək adlandıran şov əhli. Bunlar hamısı səhər-səhərdə.